28 Mayıs biz devlet müstakilliği günü kimi qeyd edirsek. Bu demektir ki, faktiki olarak biz Azerbaycan'ın tarihinde olan müstakil devletlerin olmasını bir yana kabul eləmirik veya şuuraltı şekilde öyle deyir ki, kabul eləmirik. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 10'un efendinde Şamlı Emindir. Bugünkü qonağım ise keçmiş deputat Aydınlar Partiyasının sədri Qulam Hüseyin Əlbəylidir. Qulam Hüseyin bəy, hoş gördük sizi. Hoş gördük hanımıza. Qulam Hüseyin bəy, bilirsiniz ki, oktyabrın 18-də müstəqilliyimizin artıq 30-cu ili tamam olur. 18 oktyabr 1991-ci ildə dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul ediləndə siz də Azərbaycanın siyasi həyatında, siyasi səhnəsində olan tanınmış simalardan olmuşsunuz. Həmin dövrü necə xatırlayırsınız, Qulam Hüseyin bəy? Bu konstitusiya aktının qəbul edilməsi çətin mi oldu o dövrü? Kifayət qədər, o akta qədər ki, dövrə qədər olan məsələlər çox çətin oldu. Hələ ilk dəfə belə deyək ki, Azərbaycanın dövlət müstəqilliyinin bərpası məsələsi hələ 1989-cu ildə meydana gəldi, ilk dəfə meydana çıxdı və həmin dövrdə belə bir suverenlik haqqında konstitusiya qanunu qəbul olundu. Xalq cəbhəsinin belə deyək təşəbbüsü ilə, bəlkə də bir çox hallarda təcridi ilə qəbul olundu. Düzdür, o qanun hələ ki, tam şəkildə SSR-dən çıxmaq məsələsini əhatə eləmirdi. Amma SSR-in də artıq mərkəzi hakimiyyətin səlahiyyətlərinin məhdudlaşdırılması, respublika hakimiyyət orqanlarının səlahiyyətlərinin qoyulması, genişləndirilməsi məsələsi qoyulmuşdu. Təbii ki, o qanun artıq belə deyək ki, deklarativ xarakter daşıdı. Çünki faktiki realizə olunmaq imkanına malik olmadı. 20 yanvar hadisələri, bir çox prosesləri geriyə atdı və həmin proseslər doğrudan da bir təxminən 2 il müddətində tədricən yenidən elə bir ki, meydana çıxmağa başladı. Həmin dövrdə 1991-ci ildə SSR-də belə deyək ki, dövlət çevrilişi cəhdi oldu. KKCP deyirdilər, yəni dövlət çevrilişi cəhdi oldu və dövlət çevrilişi cəhdindən sonra artıq respublikalarda mərkəzi hakimiyyətə inan etməyə başladı və ilk dəfə olaraq Baltik Respublikalarında müstəqillik haqqında bəyannamə qəbul olundu. O cümlədən Azərbaycan Ali Soveti avqust ayının sonlarında müstəqilliyin bərpası haqqında bəyannamə qəbul etdi. Bu bəyannamə belə deyir ki, hüquqi mənada elan eləyirdi. Amma bir çox məsələləri, münasibətlərin nizamlanması qaydasını, şərtlərini müəyyən eləmirdi. Ona görə də müstəqillik haqqında konstitusiya aktının hazırlanması prosesinə başlandı və təxminən 2 ay müddətində, 2 ay yaxın bir müddətdə həmin aktın layihəsi hazırlandı və müzakirəyə çıxarıldı. Müzakirələr belə deyək ki, normal gedirdi. Artıq belə deyək ki, Azərbaycanın o həm kommunist belə deyək ki, təmsil edən bloklar, həm o istiqlalçı hesabı olunan deputatlar. Prinsipi etibarilə artıq Azərbaycanın dövlət müstəqilliyini elan olunmasına, rəsmən belə deyək ki, tanınmasına tərəfdar idilər. Ona görə də ayrı-ayrı maddələrin ətrafında, onların məzmunu ətrafında müzakirələr gedirdi. Bir neçə gün həmin müzakirə getdi, davam elədi və oktyabrın 18-də səs vermə prosesinə çıxarıldı. Səs vermə prosesində də əksəf eləmirəmsə, yekimdə cəmi bir nəfər deyəsən əleyhinə, bir nəfər də bir tərəf səs vermədə iştirak etməməklə, yaxud da bir tərəf qalmaqla səs çoxluğu ilə. Səhv eləmirəmsə, 260-dan çox deputat iştirak edirdi. O bu dövrdə 360 deputat var idi. Onların səhv eləmirəmsə, 260-dan çox iştirak edirdi. Və onların demək olar ki, deyim kimi, yekdillik demək olar prinsip etibarilə, amma bir nəfərə çıxmaq şərti ilə. İndi kim idi bilmirəm, onu səhv vermək qapalı keçirilirdi. Elektron hesablama sistemi vasitəsilə. Çıxmaq şərti ilə həmin müstəqillik haqqında konstitusiya aktı qəbul olunmuş oldu. Bəli, elə siz dediyiniz kimi Qulam Hüseyin bəy, mən də o tarixə baxdım ki, həmin vaxtı 360 deputatdan 258-i səs verib, yerdə qalan 102 deputat ya sesiyaya qatılmayıb, orada olanlar da əleyhinə səs veriblər bu konstitusiya aktı. Yox, əleyhinə yox idi. Məhz belə deyək ki, o qədər adam deputat iştirak edirdi. Yəni o yerdə qalanları əleyhinə saymaq olmaz, onlar bu və ya digər səbəbdən sesiyaya qatılmamışdılar.
Ancaq orada onlardan deyiniz bir nəfər... Mənə elə gəldi ki, bəlkə də baş hansısa bir maddənin əleyinə səs verib, o da ola bilər. Mənə elə gəldi ki, üstünə xeyli müddət keçib artıq. Kim idi o bir nəfər, xatırlıyırsınız? Yox, xatırlamıram. Çünki onda açıq keçirilmirdi. Səs vermək qapalı idi. İndi ola bilsin səs vermək də bəlkə də texniki cəhətdən əleyinə olub. Amma hələ də mən hesab edirəm ki, orada iştirak edənlərin yəni elə gəlir ki, dəfələrlə belə qalıb ki, orada iştirak edənlərin mütləq əksəriyyəti 258 nəfər səs veribsə, deməli lehinə əleyinə səsi yoxdur ki, orada belə protokolda əgər yoxdursa, deməli onda mən yanlışlığa yol verirəm. Maraqlıdır, o yerdə qalan deputatlar özləri bilərəkdənmi o sessiyaya qatılmamışdılar ki, həmin gün iclas kesiləcək, biz seçim qarşısında qalmaqda çətin durumda qalmayaq. Yox, mənə elə gəlir ki, yox. Onlar qala bilsin, bu bəyədir. Adətən belə idi, 360 deputatın heç də hamısı o dövrlərdə, o qarşı dövrlərdə sesiyada iştirak eləmirdi. Bu bəyə digər səbəbdən iştirak eləmirdilər. Çünki o deputatların böyük bir hissəsi dövlət orqanlarında, o vaxt hələ Kommunist Partiyası qalırdı, Kommunist Partiyasında müəyyən vəzifələr tuturlar. Ola bilsin ki, işlə əlaqədar belə deyək, iştirak eləməm. Bəlkə də ola kimlərsə. Kimlərsə bəlkə də doğrudan qəsdən iştirak eləməyib, amma o barədə mənim heç bir məlumatım yoxdur. Sadəcə bu qədər adam təxminən ona görə dedim ki, 260 nəfər, indi 258, sonda 258 nəfər oldu. Müxtəlif dövrlərdə bir neçə gün müzakirə getdi. Bir neçə gün müzakirə getdi. Demək olar ki, o aktın bütün maddələri bənd-bənd müzakirə olundu. Çünki artıq bu müstəqilliyin bərpası SSR-in tərkibindən ayrılmaq haqqında olan bir akt idi və ona görə də bir çox məsələlər orada nizama salınmış. Olurdu həmin aktın layihəsində. Yoxsa bilirəm ki, o yerdə qalanların iştirak edib etməməsi hansı səbəbdəndir, bu arada məndə məlumat yoxdur. Heç kimlərdir, o barədə məlumatım yoxdur. Qulam Hüseyin bəy, bu günlərdə yəqin ki, izlədiniz müstəqilliyimizin il dönümü münasibəti ilə Milli Məclisdə Müstəqillik günü haqqında qanun layihəsi qəbul edildi. 28 May Respublika günü müstəqillik günü, 18 oktyabr isə müstəqilliyin bərpası günü kimi qeyd edildi. Eyni zamanda onu da deyim ki, 28 May qeyri-iş günüdür, 18 oktyabr isə iş günü kimi təqvimə daxil edilir. Bax, bu dəyişikliyə bir çox insanlar narazılıq etdilər. Parlamentdə də, siyasi partiya sədrlərindən də. Hətta dünən mən bildiyim qədər bir neçə fəal buna etiraz edərək aksiyada keçiribdi. Bu dəyişikliyi siz doğru hesab edirsinizmi? Yox, mən də doğru hesab edəmirəm bu dəyişikliyi. Bir neçə, belə deyək ki, səbəbdən bir neçə əsasdan. Birinci, 18 oktyabr indi də dövlət müstəqilliyinin bərpa günü kimi dövlət bayramı hesab olunmuşdur, amma qeyri iş günü hesab olunur. Və bildiyimə görə hələ ki, onun iş günü hesab olunması haqqında qanun da qəbul olunmuyor. Düzdür, əvvəllər o ilk dövrdə, hələ səhv eləmirəmsə 1992-ci ildə Azərbaycan Respublikasının dövlət bayramları və əlamətlər günləri haqqında bir qanun hazırlanırdı. Həmin qanunun hazırlanmasında mən də iştirak eləmişəm və orada hansı günlər dövlət bayramları hesab olunur, orada yazılırdı. 18 oktyabr dövlət müstəqilliyinin bərpası günü kimi qeyd olunurdu, 28 may isə Respublika günü kimi qeyd olunurdu. Düzdür. Müəyyən, məsələn, həmin 28 mayda Azərbaycan əslində yeni bir dövlət kimi meydana gəldi. Amma nəyə görə mən narazıyam? Bu, əgər o 28 maya biz dövlət müstəqilliyi günü kimi qeyd ediriksə, bu deməkdir ki, faktiki olaraq biz Azərbaycanın tarixində olan müstəqil dövlətlərin olmasını bir növ qəbul eləmirik və yaxud da şuuraltı şəkildə, belə deyək ki, qəbul eləmirik. Yəni, deyirik ki, Azərbaycan dövlətçiliyi tarixi təxminən 28 maydan başlayıb. Belə, bu qanundan belə çıxır Azərbaycan, belə deyək ki. Yəni, o qanun Azərbaycanın bugünkü hüquq sisteminə, bugünkü dövlət quruculuğu sistemində bir yenilik gətirməyib. Sadəcə bir günün adını başqa cür adlandırır. Çünki, məsələn, ikinci bənd orada tamamilə artıqdır. O da 18 oktyabr indi də qanunla. Dövlət müstəqilliyinin bərpası günü kimi dövlət bayramı hesab olunur. Onun təzədən bir də dövlət bayramı işini qeyd eləməyə nə ehtiyacı vardı məsələn? Əgər söhbət gedirdik isə 28 mayın adını dəyişməkdən, yəni Respublika günündən, müstəqillik gününə keçmək, elə qısa şəkildə bir dənə o həmin o dövlət bayramları haqqında
Ləhamətlər günləri haqqında qanuna bir dəyişikliyi eləyirdik, belə yazılırdı. Amma yenə deyirəm, bu tarixi nöqteyi nəzərindən bir o qədər düzgün olmuş. Bəli, Azərbaycan ərazisində dəfələrlə də 28 maya qədər belə deyək ki, müstəqil dövlətlər olub. Düzdür, Azərbaycan adında olmayıb o dövlətlər. Məsələn, Səlcuqlar dövləti, Atabəylər dövləti, tutaq ki, Ağqoyunlular dövləti. Xanlıqlar da həmin dövrdə, o feodal parçalanması dövrü deyirdilər həmin dövrdə, o xanlıqlar da əslində müstəqil dövlət belə deyək, atributlarına malik olurlar. Ta ki Türkmençay və Gülistan müqavilələri bağlanana qədər. Ondan sonra artıq Azərbaycan faktiki olaraq dövlətləri istəyə böldü. Yəni bu mənada mən hesab edirəm ki, məhz o dövlət müstəqilliyi günü adlandırmaq elə ermənilər də, farslar da bundan istifadə edəcəklər, kifayət qədər istifadə edəcəklər. Çünki onlar da deyirlər ki, Azərbaycanın müstəqil dövlətçilik tarixi olmayıb, elə Qarabağ Ermənistanındır. Farslar da deyir ki, Azərbaycan müstəqil dövlət olmuyor. Belə indi də bir çox hallarda son dövrdəki belə deyək, İranın ayasızlığına baxsaq, son dövrdəki həmin o fikir əsaslanır ki, elə Azərbaycan İranın bir əyalətidir, təxminən belə bir şey demək istəyirlər. Ona görə mən hesab edirəm ki, bu dövrdə onların müzakirəyə çıxarmaq o qədər də uğurlu belə deyək ki, olmazdı. Son nəticədə bu bizim əleyhimizə işləyəcək, Azərbaycan dövlətçiliyinin əleyhinə işləyəcək bu qanun. Bu əleyhimizə işləyəcək qanundur deyirsiniz. Bu halda bunu niyə qəbul edirlər? Kimlər bu qanunun qəbul edilməsində sizcə maraqlıdır ki, bizim gələcək tariximizin saxtalaşdırılmasına bir rol olur bu məsələnin o zaman? Şərh eləmirəm ki, həmin qanun layihəsi prezidentin belə deyək təşəbbüsü ilə irəli sürülüb, prezidentin təşəbbüsü ilə müzakirəyə çıxarılıb. Amma mən hesab eləmirəm ki, belə deyək ki, bu bilməyərəkdən də ola bilər. Yəni hesab eləmirəm ki, məhz o belə deyək ki, ermənilərin rusların istifadə eləməsi üçün ortalığa atılan bir məsələdir. Tariximizin belə şaxtalaşdırılması üçün ortalığa atılan bir məsələdir. Ola bilsin ki, onu hazırlayanlar, təşəbbüs edənlər heç dövlətlə belə deyək ki, bayramları haqqında qanunu bilmirlər. Bəlkə də belə bundan irəli gələ bilər. Hesab edirlər ki, ona belə ilk dəfə 18 oktyabrı belə müstəqilliyin bərpası günü kimi ayrıca bir tarix qeyd edirlər. Amma yeri gəlmişdən deyim ki, 18 oktyabr 2006-2000 bir neçə il təxminən bir neçə il ərzində qeyri iş günü kimi dövlət bayramları sırasına 2006-cı ilə kimi dövlət bayramı idi, mən xatırlayam. Yox, indi də dövlət, rəsmən dövlət bayramı idi. Qeyri iş günü, o dövrdə bir sıra günlər var idi ki, məsələn 12 noyabr, sonra 18 oktyabr, bir də mənim hansı günlərsə vardı. Həmin günləri qeyri iş günündən iş gününə çevirdilər. O dövrdə də onun əleyinə biz çıxış elədik. Yəni hesab edirik ki, dövlət müstəqilliyinin bərpası günüdürsə, Konstitusiya günü olar, Konstitusiya dəfələrlə qəbul oluna bilər. Amma dövlət müstəqilliyi bərpası əsrlərlə davam edən bir proses olub. Prosesin nəticəsi olub, mən hesab edirəm ki, ən azı bir iki əsr. Ona görə də o dövlət müstəqilliyi günü bərpası günü də olmalı idi ilk qeyri iş günü. Hələ bu nöqtə, hələ indiki qanunun özündə də onu qeyri iş günü kimi qeyd eləmirlər. Belə sadəcə adı yazılıb dövlət. Ancaq mətbuatda, üzr istəyirəm Qulam Hüseyin bəy, mətbuatda gelib ki, müstəqillik günü qeyri iş günüdür, 18 oktyabr müstəqilliyimizin bərpası günü iş günüdür. Bu qeyd olunub artıq mətbuatda. 28 may indi də qeyri iş günüdür. İndi də qeyri iş günüdür. 28 may indi də dövlət bayramıdır. Sadəcə olaraq, bu bayramın adını dəyişirlər, müstəqillik günü qoyurlar. Onun üçün yenə təkrar edirəm, o boyda qanuna ehtiyac yox idi. Və həmin qanunda əsaslandırma da yetərli qədər səviyyədə deyil. O qanunun preambulası hissəsi, giriş hissəsi deyirlər. Elə sadəcə bir neçə ümumi məsələdir. Nəyə görə bu qanun qəbul olunur? Hansı əsasa görə, hansı zərurətdən irəli gəlib bu qanunun qəbulu? Mənə gəlir ki, bu əsaslandırılmıyor. Mən bildiyim qədər siz də vaxtilə Milli Məclisdə deputat olan zaman bu Dövlət Quruculuğu Komitəsində üzv olmuşsunuz. Həmin komitənin qaldırdığı məsələdir ki, bu qanun layihəsi qəbul olunubdur. Sizin bildiyinizi yaxşı onlar da bilmirmiş ki, burada nəyi doğru əsaslandırıb əsaslandırmamaq olmaz. Mənim elə gəlir ki, bilirlər. Yəni ki, həmin komitədən gəlməyib də deyirəm, qanun layihəsi
O cümlələrin əsaslandırılması prezident administrasiyası tərəfindən irəli sürülür və mən o fikirdən uzaqam ki, bu qəsdən edilir. Ama bizim düşünülməmiş, kifayət qədər düşünülməmiş, nəticələri düşünülməmiş təklif irəli sürülür. Ama aralıqda irəli sürülür və böyük ihtimalla o qəbul olunacaq. Və qəbul olanda mən təkrar edirəm ki, birinci bilim qanunvericilik və hüquq sistemimizdə heç bir yenilik gətirməyir bu qanun. Heç bir ciddi məsələn tutaq ki, yenilik gətirməyir. Sadəcə bir günün adı dəyişmiş. Bir günün adını, yəni bayram dövlət bayramlarından birinin adı dəyişmiş. O, digəri isə indi də dövlət bayramıdır. 18 oktyabr indi də dövlət bayramıdır. Düzdür, qeyri-iş günü kimi hesab olunur, amma dövlət bayramıdır. Adını çəkdiyimiz qanun vericiliyi olur. Yəni qanun əslində mövcud hüquq sistemində müəyyən bir yeniləşmə eləməli idi. O yeniləşmə də ad dəyişməkdən ibarət isə və dedim ki, ad dəyişmə də son nəticədə bizim əleyhimizə işləyə bilən bir ad dəyişmədir. Ümumiyyətlə 18 oktyabrda qeyri-iş günü olmalıdır Qulam Hüseyin Bəyin fikrincə. 18 oktyabrda qeyri-iş günü olmalıdır. Əvvəlki kimi qeyri-iş günü olmalıdır. Çünki bu dövlət müstəqilliyi bərpası günüdür. İndi bərpa olunubsa, xalq bunu dövlət belə deyək ki, səviyyəsində qeyd eləməlidir. Dövlət, bir də keçən ədə belə xırda bir açıqlama vermişdim bu dəmin dövrdə ki, hesab deyirdim ki, bu dövlət bayramıdırsa, dövlət səviyyəsində də rəsmən qeyd olunmalıdır. Amma 2006-cı ildən sonra, elə 2006-cı ilə qədər də qeyri-iş günü olmağına baxım, hələ bir dövlət bir tədbir keçirilmirdi. Hakimiyyət orqanları bir tədbir keçirilmirdilər ki, bayram günü ilə əlaqədar. Niyə keçirmirdilər? Həmin bu 18 oktyabr müstəqilliyimizin bərpası gününü kölgədən mi saxlamaqdır cəhdləri? Bunu niyə bir xüsusi bayram günü kimi qeyri-iş günü etmirlər, bayramlar, tədbirlər keçirmirlər ki, bir əhəmiyyətli bayram olduğunu istimaiyyət xalqımız görsün? Siz həmin dövrdə belə deyək, baxmayaraq ki, hamı səs vermişdi, amma hələ də belə deyək, köhnə rejimin tərəfdarları çox idi. Ola bilsin, Müsən Heydər Əliyev ilk dəfə vaxtı bunun dövlət müstəqilliyinin lehinə səs verən adam olub, istirinin saxlanması əleyhinə, referendumun əleyhinə səs verən adamlardan olub. Amma hər halda bu 18 oktyabra gələb çıxan dövrlərdə, o dövrdəki hakimiyyət dəyişikliyindən sonra vəzifədə olanların böyük əksəriyyəti bu prosesdə demək olar ki, iştirak eləmək bilər. Və o nöqtəyə nəzərdən bəli, mən hesab edirəm ki, bir qədər onun kölgədə qalmağına tərəfdar edirlər. Kölgədə qalmaq istəyirdilər ki, daha doğrusu dövlət bayramı kölgədə qalsın. Və bunu mən hesab edirəm ki, bəli, hakimiyyətdə olanların böyük əksəriyyəti bu idi. Bu cür istəyirdilər, ona görə də bayram kimi qeyd olunmurdu. Elə çox güman ki, bu adla dəyişikliyindən sonra da bu ad dəyişikliyi də belə də heç nə verməyəcək yenə də. Və bu, yenə də bayram kimi, biz orada yazılırlar ki, layihədə yazılırlar ki, bayram dövlət bayramı kimi qeyd olunsun. Bu ümumi qəbul olunmuş prinsipdir də, dövlət bayramları dövlət bayramı kimi də qeyd olunmalıdır. Burada bu Rusiya başlı deyək, insanların, Rusiya təfəkkürü insanların bir rolu ola bilərmi ki, hansı ki bunlar həmişə Rusiyanın mövqeyindən çıxış ediblər. Yox, o qanunda Rusiyanın mövqeyi yoxdur. Düzdür. Arxa planda belə deyək. Yəni, Rusiyaya biraz ehtiyatlı münasibət hiss olunur, yəni belə deyək. Əgər məsələn müstəqillik haqqında, dövlət müstəqilliyinin bərpası haqqında, konstitusiya haqqına istinad olunursa, həmin aqda artıq qiymət verilmişdir. 1920-ci il hadisələrinə qiymət verilmişdir ki, bu Rusiyanın, belə Sovet Rusiyasının müstəqil Azərbaycanı işğal etməsi və ilhaq etməsi faktıdır. Buna qiymət verilmişdir. Nə olar, həmin qanunun adını çəkirsənsə, deməli orada bir məsələni də toxuna bilərdin ki, nəyə görə biz bunu belə deyək ki, bərpa, 18 oktyabr bərpa günü hesab edirik. Bir tərəfdən 28 yazırıq ki, 28 may müstəqillik günüdür. Amma o müstəqilliyi necə itirilib? Necə ləğv olunub? Yoxdur. Ən az heç olmasa bir cümlə ilə olmalıydı ki, o müstəqillik ləğv olunub. Məsələn, Rusiyanın işğalı nəticəsində müstəqillik ləğv olunub. 70 il təxminən ondan sonra biz onu bərpa eləmişik. Bax, bu yoxdur. Bu Rusiyaya həmin o ehtiyatlı münasibətin bir nəticəsidir. Amma hesab eləmirəm ki, o qanunun qəbulu özü Rusiyanın təsiri nəticəsində olub. Yox.
Rusiyanın nə fərqi var ki, Azərbaycan dövlət müstəqilliyi nə vaxt olub, yaxud da Respublika günü nə vaxt olub, nə vaxt bərpa olunub. Məsələn, Rusiya üçün o qədər də əhəmiyyətlidir. Rusiya üçün unutur ki, onun adı olmasın, belə deyək, siyahıda, adı olmasın. Ona görə də onu nəzərə alırlar, yəni ki, Rusiyanın belə deyək, maraqlarını nəzərə alırlar. Amma hesab edirəm ki, Azərbaycanın gələcəkdə üzləşə biləcəyi problemləri nəzərə almayırlar. Qolam Hüseyin bəy, bayaq da elə müsahibənin əvvəlində qeyd etdim ki, qanun layihəsindən bağlı etiraz edənlər var. Dünən səhv etmirəmsə, D18 hərəkəti, Nida hərəkəti və bir sıra müstəqil fəallar Yapım mərkəzi binasının qarşısında etiraz aksiyası keçiriblər. Bu şəxslərin mən sosial şəbəkədə öz hesabları üzərindən paylaşımlarını gördüm ki, onlar saxlanılıblar. Bəziləri işgəncə, fiziki və psixoloji işgəncə gördüklərini qeyd edirdilər. Ancaq artıq sərbəst olduqlarını da nəzərə çatdırdılar. Bax, bu cür qanun layihələrinə etiraz olaraq insanlar aksiya keçirirsə, bu insanların saxlanılması, psixoloji, fiziki olaraq təzyiq göstərilməsi nə dərəcədə doğrudur? Ümumiyyətlə, bu kobud qanun pozuntusu demək olar mı buna, konstitusiya pozuntusu? Yox, iki məsələni qarışdırmaq lazımdır. Əgər qanun belə deyək ki, əleyhinə çıxış eləmək olunursa, bu onların hüququdur. Amma eyni zamanda sərbəst toplaşmaq azadlığı haqqında bir qanun var. Düzdür, həmin qanunda xeyli məhdudiyyətlər, dolaşıqlıqlar cümlələr var, icra hakimiyyəti orqanlarına əlavə səlahiyyət verir. Amma həmin qanun, bəli, şəxsin belə deyək ki, razılaşmadan, müraciət etmədən, sərbəst toplaşmaq azadlığını reallaşdırması, yəni o cümlədən etiraz aksiyasını keçirməsini gündəm qadağan edir. Mütləq müvafiq icra hakimiyyəti orqanına bu barədə razılıq verir, müraciət etmək lazımdır və həmin icra hakimiyyəti orqanından bir növ xəbərdar edici xarakter daşıdır, amma faktiki bizdə belə deyək ki, icazə verici xarakter daşıyır. Yəni, əgər müvafiq icra hakimiyyəti orqanı düşünmədən, bəzən kifayət qədər əsaslandırmadan həmin toplantının keçirilməsinə icazə vermir, toplantını qadağan edir. Bu halda qanun pozuntuları kifayət qədər olur. Amma formal hüquqi baxımdan əgər toplantı hətta qanunu əsaslar olmadan icazə verilməyibsə, qanunsuz qadağan olunubsa belə deyək toplantı, həmin toplantını keçirmək formal hüquqi cəhətdən özü də qanunsuz aksiya kimi qiymətləndirilməlidir. İndi qaldı polisin belə deyək ki, davranışına, təbii ki, istənilən kütləvi aksiyalarda Azərbaycan polisi tərəfindən fiziki gücün, aşırı gücün tətbiq olunması halları, hər gücün, bütün belə deyək ki, sərbəst toplaşmaq azadlığını reallaşdırmaq istəyənlər üçün var, olub və hələ ki, polisimiz bizim, o belə deyək ki, din şəkildə vətəndaşlarla hətta qanunu pozsa belə, yəni formal cəhətdən qanunsuz aksiya olsa belə vətəndaşlarla din şəkildə rəftar eləməyi düşünmürlər. Polis birliği Azərbaycan vətəndaşına bəzən bir zorakılıq obyekti kimi baxır. Qollarını açmaq, nə bilim, özləri güclərini göstərmək bir obyekti kimi baxır ki, bu da yol verilməzdir. Bəli, polisin bu cür belə qanunsuz hərəkətlərindən, aşırı güc tətbiq olunmağından, fiziki gücünün aşırı tətbiqindən qanunsuz əməllər də bundan məhkəməyə də şikayət vermək olar. Prokurorlar məhkəməyə şikayət vermək olar. Qulam Hüseyin bəy, bu aksiyanın keçirilməsinin qarşısına alınmasını doğru hesab edirsiniz qanuna görə. Formal hüquqi baxımından bəli. Ancaq kimlərsə, hər hansı partiya, hərəkat, aksiya keçirmək üçün müraciət edəndə bunun icazəsi verilmirsə, vətəndaş nə etməlidir bu halda? Bütün hallarda mən hüquqi prosedurlar çərçivəsində hərəkət etməyin tərəfdarıyam. Bu halda bəli, müraciət olunmalıdır məhkəməyə ki, imtina əsassızdır. Məhkəmə baxıb qərar qəbul eləməlidir. Düzdür, Azərbaycanda məhkəmə üzr istəyir, bu qərarı düzgün qəbul edəcəyimiz. Çox çətindir Azərbaycanda bunu dərk eləmək, çox çətindir. Amma əgər dövlət orqanı tutar ki, qanunsuz əməl edirsə, hərəkət edirsə, həmin qanunsuz əmələ qarşı qanunsuz üsullarla, yəni formal qanunsuz deyirəm, üsullarla mübarizə aparmaq olmaz. Çətindir həmin mübarizə aparmaq bu cür. Çünki dövlətin zorakılığı
hakimiyet salahiyetleri çoktu vatandaşa nispeten. Gördüğünüz adi mesela Mustafa'ki sayılardan bilmiyorum. Laf olsun 50 nefer, 100 nefer yani piket formasında hayata geçirebilirse 50 neferden çok olmamalıdırlar. Gördüğünüz zaman karşı zorakçılara ne ilerdi? Kanunsuzluğa o bir kanunsuz gelir. Kanunsuzluk gelir. O manada ben deyirəm ki, bəli, kanunsuzluğa da karşı mübarizə aparmağın kanunsuz üsullarla mübarizə aparmaq düzgün deyil. Çünkü əlavə kanunsuzlukların meydana çıxmasına, həmin o dövlət orqanlarının əlavə belə deyək ki, həddi aşmasına şərait və imkan yaradır. Qulam Hüseyin bəy, son olarak bir sual da vermək istərdim. Bilirsiniz ki, 30 ildir Azərbaycan müstəqildir. Xalq dövlət olaraq müstəqil yaşayırıq. Ancaq bu 30 il ərzində biz necə deyək, hüquqi baxımından, iqtisadi baxımından müstəqil ola bildikmi xalq olaraq? Bax, insanlarımızın hüquqları təmin olunması qan edicidirmi? Yox, qan edici sayıla bilməz bu dövrdə, qan edici sayıla bilməz. Amma hüquqların təmin olunmaması, hüquqların pozulması, mən hesab edirəm ki, bu müstəqil olmamamızın nəticəsi deyil. Yəni, hüquqları pozmaqla biz hesab eləmirik ki, kimsə dövlət, dövlət qurumları, vəzifəli şəxslər bizim hüquqlarımız pozursa, bu demək ki, biz müstəqil dövlət deyil, müstəqil xalq deyilik. Yox, biz müstəqil dövlət. Yəni, o xarici müstəqillikdən söhbət gedir ki, yəni, biz başqa dövlətin təsiri altında olmayan, biz de beynəlxalq münasibətlərdə dövlətlərin bir-birinə siyasətinin təsiri var, onu inkar eləmək olmaz. Amma birbaşa, məsələn, Ermənistan kimi tutar ki, başqa bir dövlətdən taktik asılı biz vəziyyətdə döyürük. Əksinə, mən hesab edirəm ki, Ermənistan üzərində qələbə Azərbaycanın bir geosiyasi nüfuzunu xeyli qaldırıb, hərbi nüfuzunu xeyli qaldırıb, bu təbiidir. Yəni, bu mənada mən hesab edirəm ki, müəyyən əməllər var təbii ki, digər dövlətlərin təsiri altında bəzən həyata keçirilir, amma onlar hələ ki, Azərbaycanın dövlət müstəqilliyini şübhə altına almaq üçün əsas deyil. Əsas odur ki, şübhə altına almaq üçün demirəm, yəni daxildə olan problemləri həll edə bildik mi? Xarici cəhətdən müstəqil ola bilərik. Hələ ki, daxilimizdə xeyli problemlər var, təkcə o insan hüquqları ilə bağlı deyil, seçkilərlə bağlı xeyli problemlər var. Ümumiyyətlə, müxalifətə münasibətlə bağlı xeyli problemlər var. Baxmayaraq ki, bir qədər müəyyən yumuşalma var son bir neçə ildə. Elə bil ki, müxalifətə münasibətdə müəyyən addımlar atılır. Amma hələ bunu belə də yetərli olaraq Azərbaycan cəmiyyətindəki o siyasi dialoq, nə bilim deyək ki, siyasi birlik kimi hələ ki müəyyən eləmək mümkün deyil. Müharibə dövründə hərbi milli birlik formalaşmışdır. Milli birlik formalaşmışdır. Yəni, demək olar ki, bütün partiyalar müharibə ordunun tərəfində idi, Azərbaycan dövlətinin yanında idi. Amma müharibədən sonraki dövrdə artıq, məsələn, ki, o həmin o daxili problemlər yenə də bizim milli olaraq bir araya gəlməyimizə imkan verilmir, çətinlik törədir. İndi günə olsun ki, mən hesab edirəm ki, o erməni işğalının nəticələrindən adam qaldırdığımız kimi o daxildəki problemlərin də nəticələrini adam qaldıraq. Hər halda dövlət başçısı rəsmən dəfələrlə elan edib ki, belə deyək ki, o razı istəyir ki, bütün proseslər həll olunsun, bütün məsələlər bir islahatlar keçirilsin. Amma hələ ki, tamam, məmurlar buna imkan vermir. Ayrı-ayrı dəyişikliklər hələ ki, tam islahat şəklində həyata keçmədiyi üçün o problemlər qalır. Çox sağ olun, təşəkkür edirəm Qulam Hüseyin bəy. Sağ olun.